Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün zirvə kurslarının tərtib etdiyi Azərbaycan dilindən test tapşırıqlarına baxırıq. Vaxt itirmədən birinci sualdan başlayıram. İsmi xəbərli cümləni seçin. Xəbər ismi xəbər olması üçün isimlə, adlarla, fiili sifətlə, ismi birləşmələrlə ifadə oluna bilər. A variantı. Lakin o oyun meydanına halını pozmadan getdi. Getdi cümlənin xəbərdir və fiillə ifadə olunub, ona görə də fiili xəbərdir. B variantında cümlənin xəbəri soruşur sözdür, fiillə ifadə olunduğuna görə fiili xəbərdir. Həmçinin C variantında qorxardım, fiil olduğuna görə və xəbər olduğuna görə fiili xəbərdir. D variantı Azərbaycan cənubunda, Azərbaycan cənubda, Xəzər sahilində. Qafqaz sıra dağlarının otayında gözəl bir ölkədir. Nədir ölkədir? Nə Azərbaycan? Ölkədir sözü cümlənin xəbərdir və isimlə ifadə olunduğuna görə ismi xəbərdir. Doğru cavab D variantı. Çıxır dağ döşünə körpə quzular. Cümlədə söz sırası pozulmuşdu. Söz sırasını düzgün hala gətirsəmiz, körpə quzular dağ döşünə çıxır olacaqdır. Və çıxır sözü cümlənin xəbərdir, feillə ifadə olunduğuna görə fiili xəbərdir. Doğru cavab D variantı. İkinci sual. Cümlələrdən biri mürəkkəb mübtədalıdır. Hər hansısa bir cümlə üzvünün mürəkkəb olması üçün söz birləşməsi ilə ifadə olunması gərəkdir. Biz də bu variantlarda söz birləşməsi ilə ifadə olunan mübtədanı tapmalıyıq. A variantında kim isə sözü cümlənin mübtədasıdır. Mürəkkəb nitq səsi ola bilər, amma mürəkkəb cümlə üzvü deyil. Çünki söz birləşməsi ilə ifadə olunmayıb. B variantında buralar sözü cümlənin mübtədasıdır və sadədir. D variantında köynək sözü mübtədadır və sadədir. E variantında gözəl sözü mübtədadır və bir sözlə ifadə olunduğuna görə söz birləşməsi ilə ifadə olunmadığına görə sadədir. C variantına baxırıq. Vətən eşqi daima qəlbimizdə sönməz bir atəşdir. Nədir atəşdir? Nə vətən eşqi? Vətən eşqi ikinci növ təyini söz birləşməsi ilə ifadə olunan mürəkkəb mübtədadır. Doğru cavab C variantı. Növbəti suala baxırıq. Üçüncü sual. Xəbəri frazoloji birləşmə ilə ifadə olunmuş cümləni seçin. Frazoloji birləşmədə sözlər birləşərək bir leksik məna ifadə edir. Bir də uşaqlardan qayıtmalarını xahiş etdi. Bu cümlədə xahiş etdi sözü bir feildir, frazoloji birləşmə deyil. Sonra qabaqda at belində gələn cavan oğlanı gördü. Gördü, sayda feildir, frazoloji birləşmə deyil. Qoca palıd meşənin cah-calalına baxdıqca ürəyi dağa dönürdü. Ürəyi dağa dönmək bir leksik mənanı ifadə edən sözlərdən təşkil olunmuş frazoloji birləşmədir. Tərəflər birləşərək bir leksik məna ifadə etdiyinə görə frazoloji birləşmə hesab olunur. Doğru cavab C variantı. Onun fikrini görəsən kimlər öz mahnılarında oxuyacaqlar? Oxuyacaqlar sözü cümlənin xəbəridir və frazoloji birləşmə deyil. Anamın gözünün ağqarası bir mənəm. Mənəm əvəzlikdir və ismi xəbərdir. Doğru cavab C variantı. Dördüncü sual. Qoca ev sahibəsi qapını açıb onları içəri buraxdı. Cümləsinin mübtədası nə ilə ifadə olunmuşdu? Nə etdi buraxdı? Kim? Ev sahibəsi. Ev sahibəsi ikinci növ təyini söz birləşməsi ilə ifadə olunan mübtədadır. Doğru cavab D variantı. Beşinci sual. Mürəkkəb xəbərli cümlə hansıdır? Az öncə də qeyd etdiyim kimi, hər hansısa bir cümlə özünün mürəkkəb olması üçün onun söz birləşməsi ilə ifadə olunması şərtdir. A variantında rəqs edirdi, xəbərdir və sadədir. C variantında əkmişdik, sadə xəbərdir. D variantında bağışladı sözü, sadə xəbərdir. E variantında ölmüşdü sözü, sadə xəbərdir. Çünki bunların hamısı, yəni dördü də bir sözlə ifadə olunub, söz birləşməsi ilə ifadə olunmayıb. B variantı öz səhvini etiraf etmək, cümlənin mübtədası, insanın ən gözəl sifətlərindəndir. Üçüncü növ təyini söz birləşməsi ilə ifadə olunan mürəkkəb xəbərdir. Doğru cavab B variantı. Altıncı sual. Cümlələrinin birinin xəbəri şövdə keçmiş zamanda olan fiillə ifadə olunub.
biz ilk öncə şöyrə keçmiş zamanın şəkildisini bilməliyik. Dödi, dödi, şöyrə keçmiş zaman şəkildisidir. Atlar kişniyir, inəklər böyürür, quzular mələşirdi. Burada ir şəkildisi, üç fiilin üçünün də tərkibində olan ir şəkildisi indiki zaman şəkildisidir. Mənəşirdi sözünün tərkibində olan di isə idik sədrinin qısaldılmış formasıdır. Bəs Pifagor bu 32 il ərzində nə öyrənmişdi? Öyrən sözün kökü miş, nəqli keçmiş zaman şəkildisi, di idik sədrinin qısaldılmış formasıdır. Onlar ölümü gözlərinin altına alıb səssizcə irəliyirdilər. İrəli sözün kökü lə leksik şəkildisi, y bitişdirici samit, ir indiki zaman şəkildisi, di isə burada idik sədrinin qısaldılmış formasıdır. Lər isə onlar irəliyirdilər. Birazdan o dəvələrin zınqrov səsini eşitdi. Eşit sözün kökü di isə burada bizim şöyrə keçmiş zaman şəkildicimizdir. Doğru cavab D variantı olacaq. Ovçu kənarda dayanıb təbiətin bu əvəzsiz gözəlinə heyranlıqla tamaşa edirdi. Et sözün kökü ir indiki zaman şəkildisi, di isə idik sədrinin qısaldılmış formasıdır. Yəni burada testdə doğru cavab olacaq D variantı. Yalnız baş üzvlərdən ibarət olan cümləni seçin. Yəni mübtədən və xəbərdən olan cümlə lazımdır bizə. E variantına baxırıq. Lazımdır xəbərdir. Küçə və yolu necə keçmək isə mübtədadır. Məsdər tərkibindən ifadə olunan mübtəda. Və cümləmiz mübtəda və xəbərdən ibarət olan müxtəsər cümlədir. E variantını götürə bilərik doğru cavab kimi. Növbəti sual 8-ci sualdır. Bunlardan biri ismi xəbərin ifadə vasitəsi ola bilməz. İsmi xəbər nə ilə ifadə oluna bilər? Fiil sifətlə, adlarla. Adlar dedikdə burada əsas nitq hissələri, isim, sifət, say, zərf, əvəzlik, fiil nəzərdə tutulur. Və amma fiili bağlama ilə ifadə oluna bilməz. Fiili bağlama əsasən zərflik vəzifəsində cümlədə çıxış edir. Növbəti sual 9-cu sualdır. Mübtədansı fiili birləşmə ilə ifadə olunmuş cümləni müəyyənləşdirin. O da mənimlə həmfikir olduğunu bildirdi. O cümlənin mübtədasıdır və əvəzliklə ifadə olunub. B variantında dəstənin rəhbəri 3-cü növbəni söz birləşməsi ilə ismi birləşmə ilə ifadə olunan mübtədadır. C variantında oğul və qızlarımız sözləri həmcins mübtədalardır. İsimlə ifadə olunub. D variantında ölümə hazır olmayan millət azadlığını qazana bilməz. Qazana bilmək cümlənin xəbəri millət mübtəda, ölümə hazır olmayan fiil sifət tərkibi ilə ifadə olunan təyin azadlığını isə tamamlıqdır. Yəni bu cümlədə millət sözü cümlənin mübtədası və isimlə ifadə olunub, fiili birləşmə ilə ifadə olunmayıb. E variantı. Təpəyə pənah gətirənlər alışan üfüqlərə baxdılar. Nə etdilər? Baxdılar. Kim? Təpəyə pənah gətirənlər. Bu fiili sifət tərkibi ilə ifadə olunan mübtəda, yəni fiili birləşmə ilə ifadə olunmuşdu. Doğru cavab E variantı. Növbəti sual və sonuncu sualımız 10-cu sualdır. Xəbəri 3-cü növbəni söz birləşməsi ilə ifadə olunmuş cümləni göstərin. E variantına baxırıq. İş insanın cövhəridir. İnsanın cövhəri 3-cü növbəni söz birləşməsi və cümlənin xəbəridir. Doğru cavab E variantı. Bəli, əziz izləyicilərim, bugünkü videonun sonuna gəldik. Əgər bu tipli videoların daha çox paylaşılmasını istəyirsinizsə, kanalıma abunə olub bildirimləri açmağı unutmayın. Növbəti videolarda görüşmək ümidi ilə.